Mənim adım Fəritdi, həftə içi 5 gün qarşınızda oluram və mən sizin üçün dadlı yeməklər hazırlayıram və sizə çalışıram ki, pozitiv enerji ötürüm. Bugünkü qonağımız da pozitiv bir insandır. O, təqdimata ehtiyacı olmayan Nadir Qafarzadədir. Nadir bəy! Pozitiv oğlanın pozitiv qonağı. Necəsiniz? Sən 5 gün olmadı ha? Mən sizi axırıncı dəfə İstanbulda görmüşdüm, dollar xırdalayan yerdə. Hə, demək istəyirəm ki, sən 5 günü... Həftə hər gün elə də elə 5 gün. 6 5 gün o gedir. Sonra işəmşə var da olur da arada. Çünki sən yaxşı insanların, yaxşı aparıcıları, yaxşı olanları hər gün görmək gözəldir. Var oğlum. Vallahi. Mən elə sizin bir verişiniz var idi o vaxt. İş həmişə var. Aysa, mən ona xüsusi tamaşaçısı idim. Ona görə yox ki, mən müğənni idim sənə. Mən elə bir müğənnilər o verilişə baxmadım. Yox, mən baxırdım ona, böyük həvəslə baxırdım və hətta deyirdim ki, görsən deməli iş var. Bəli. Çalışır, oxuyur, yaradır. Gəzir. Hər gün işləyirik, hər gün işləyirik. Olub Nadir Qafarzadə. Təşəkkür edirəm. Və bu gün də gəlib mənim süfrəmə sağ olsun ki, qəbul edib dəvətimizi və maraqlı bir yemək hazırlayacaq. Mən də maraqlı bir yemək hazırlayacaq. Mən salat hazırlayacam, gavalı salatı. Siz isə ət. Mən unutdumsa bunu mənim günah kimi boynuma yazmazlar. Tamaşaları salamlayıram. Hər kəs salamlayıram. Bugün bizim bildiyimizə nənələrdən, babalardan, adət ənlərdən bizim elə mətbəximizə uyğun bir yeməkdir. Dürüm. Hə, dürüm. Hələ mənim yadıma gəlir ki, əvvəllər kənddə toy olanda küftə bozbaş edirdilər. Qoydular arasına. Hə, onu şürəyin içində. Ay uşaq, getdin iş, gedin şübündən, gedin oynayın. Və yaxud da lülə, bir lüləni içində qoyurdular belə dürüm. Fətir bilirsən, lavaş, fətir deyirlər biz tərəfdə. Yox, fətir başqadır, yağlı, fətir yağlı olur. Yox, elə yox. Biz bunu nənə... Bu yayma da deyirlər, lavaş da deyirlər bunu. Bunu nənə... Uşaq vaxtı sacda bişirirdi. Bunu biz tərəfdə Neftçalardan fətir deyirlər. Şoru götürürdü yaxırdığımın burasına. Ay, canası, kənd şoru. Nehirə yağın qoyurdu bura, belə-belə, bura, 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 getdim, bura, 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 getdim, dürüm. Ya, hələ səhərcə də şirin çay olandı, lap əl olur. Şirin çay üstündə. Bizim adamsan. Başlayaq, başlayaq. Mən söhbətimizə davam edək. Mən əllərimi yuyum. Mən ümumiyyətlə əlcəyinə işləməyi xoşlamıram. Nə üçün? Yemək bişirəndə bu əlin dadı duzu əslində ora hopmalıdır. Mən düşünürəm. Və bu əlcəyə bizə sonradan gəldi. Normaldır, əladır. Bu gigiyenadır, təmizlikdir. Amma problem yoxdur. Mən düşünürəm ki... Evdə necə hazırlayın? O vaxt belə, hə, evdə, övdə, övümüzdə. Övdə. Bunu buradan götürürüm. Buradan mən atım, qalsın, qalsın, yiyin. Hə, mən... Rahat yox. Bizə lazımdır toyuq, yumurta, qatıq, daha sonra qoz, bu xamaya oxşadır, hə, xamadır və gavalı. Dəsmal. Dəsmal, zəhmət olun. Sən də biləm ki, hər tədarüklü oğlansın. Bəli, bəli. Çay içirsiniz, astara çay var. Astara çayını içməyən, deməli, ağız adını bilmir. Bu dəqiqə mən düşünürəm. Astara çarı çox keyfiyyətli, qatqısız, rəngsiz, yəni nə mənada artıq rənglər ora əlavə olunmayan bir öz sayımız. Təbii astaranın torpağında, hava, astaranın suyu ilə, havası ilə. Buyurun. Düyümüz də var astarada. Təşəkkür edirəm. Bunu götürüm. Tax, tax, tax. Sonra deyərlər nişanlıdır. Qoyuram bura. Mən də çıxardıram bunları. Qoyuram bura. Deməli biz birinci başlayırıq. Nədə? Mən düşünürəm birinci bibər mənə lazımdır. Bu biber mən götürəcəm. O biri verilişdən qalandı. Yox, onu da biz atmayacaq, o bizə lazım olacaq. İndi mən onu işlədəcəm sənin üçün. Hə. Anam rəhmətlik deyərdik, ya bala, malı zayi eləməyin. Mən isə başlayıram yavaş-yavaş salatımı doğramağa. Bax, yumurtadır, xırda-xırda doğruyuruz. Əsas bu salatda doğramaqdır. Səliqə. Bütün yeməklərdə səliqə lazımdır. Məndə isə birinci biberləri doğrayıram. Doğra, doğrayırıq. Əziz xanımlar və bəylər, deyirlər adətən güya kişi mətbəxə keçməz, elə mətbəxə kişi keçər də çox vaxtdır. Çünki ən dadlı elə. Ən dadlısı elə kişilər bişirir. Kişilər bişirir. Deməli, neynirik? Biz bunu qəşəng belə uzun soğ formada. Yəqin ki, operatorlarımız bizim göstərir. Bəli, çox peşəkar çəkiliş qrupu. Və uzun-uzun doğrayır. İndi burada xodası da olur. Nəyim yoxdur. Bu artıq bu şeylər. Necədir işlər, güclər? Şükür Allah, çoxdandım iş var. İş həmişə var. İş həmişə var. Və dediniz ki, Çinə gedirəm. Çinə gedirəm, gəzməyi çox xoşlayıram. Mən ümumiyyətlə dünya ölkələrində olmağı xoşlayıram. Neçə ölkədə olmamısınız? Hələ bir ki, çox var ölkələri var ki, mən məsəl üçün bir veriliş var Rusiya kanalında da, adını deməyəcəm, hər halda indi. Bildiyi hansıdır? O veriliş, hə. O veriliş vasitəsilə mən çox qəbid olaraq, belə deyək. Bizim verilişə baxmamışdınız çox gəzən belələrə? Baxıram, baxıram. İndi o verilişin başqa bir versiyası var. Bəli, bəli. Hə. Baxıram və deyirəm, mən deməli hələ heç yerdə olmamışammış. Demə. Haralar var. Orada insan, bütün millətlərin, xalqların mədəniyyətini öyrənirsən. Ümumiyyətlə, insanlar necə yaşayır, hansı tərzdə, nə yeyirlər. İndi mən bir versiya eləmək istəyirəm. Ora gəzmək istəyirəm bu dəfə. Onlar nə yeyir? Mənim özümdə apararsan. Onların süfrəsi. Yəni, mənim yolluğumu görməmişsən sən?
Mən eşitmişəm, Fort Bayt'da uşaqlar danışıb ki, getmişdiniz də var. Hə, getmişdik. Hamı sizin yol yoldaşlığınızdan, insanlığınızdan danışırdı bizim dostlar. Mənə qismət olmadı oraya getmək, amma sizin haqqınızda hamı yaxşı danışır. Siz bir də Rəqsanə xanım. Çox sağ olun, təşəkkür edirəm, görürsən. İndi eşitdiklərim buydu da, indi bilmirəm kim neyini bu orada, amma ümumi pis söz gəlməyib. Yəni pis olsaydı bilirsiniz də tez yayılır pis söz. Sırazı deyər edirək ki, anında Nadir orada yol yoldaşlığı yoxdur. Ya, bir insanı tanımaq istəyirsənsə, yola mütləq, yola çıxı, mütləq yani çıxmaq lazım. Başqa bir şey yoxdur, yəni o tanımaqsan yola çıx. Və yolda insan sınanır. Pomidorumuzda biraz göy verdim, onu kəstim, qoymadım ora. Yox, tez, nəsə bostançı tez tələsib qoymayım, göyərs, qızarsın pomidoru. Astara pomidorudur. Bax, düyümüz astara, pomidorumuz astara, çayımız maşallah, astara. Maşallah, nə qaldı? Astara. Astara. Astaradan var bəyə. Astara bizim qədimi xanlıq bilirsən də. Dənkənan xanlıqlar. Ümumiyyətlə, cənub bölgəsi çox qədimi tarixə malik olan bir bölgədir. Özlərinə məxsus mətbəxləri var, özlərinə məxsus qonaqpərvərlikləri var. Siz dağlısınız da, Xızı tərəfdən. Biz, ümumiyyətlə, mən dağlıyam. Bizdə də əslində, bizim də xalqın öz adı var. Amma ümumi bir azərbaycanlıyıq hər birimiz. Hətta Tat xalqı var təbii ki. Necə Talış xalqı, Kürt xalqı, Türk xalqı, Yahudi xalqı, Rus xalqı varsa, biz asaylı xalqlar, çünki bizim özümüzün ədəbi əlifbamız, amma dilimiz var. Yəni bizim tariximiz çox qədimə gedib. Çıxır bir tərif olmasın. Oxumuşam. Mən bir tavaqadan alaram. Tava lazımdır bu dəqiqə. Siz davam edin danışmağına. Bəli. Tavanı ver, mən davam edəcəyəm. Ümumiyyətlə, mən düşünürəm ki, hər bir insan tarixini ilə maraqlanmalıdır, kökünü axtarıb tapmalıdır ki, kökü hara gedib çıxır. Bəli. Ay, maşallah, qəşəng. Keçmişimizi unutmalı deyilik. Bunu hansı mən, hansı budur, məndə. Yox, sənki də o, hansıdır bu? Bunlar ikisi də aktivdir. Bura qoyun, bura yaxşı. Yox, bura yaxşıdır axı. Bura işləyir, hə. Mənə biraz yağ verəcəksən. Verəcəm, burada yağ. Zeytun yoxsa qarğıdalı, qarğıdalı verək. Qarğıdalı daha yaxşı olardı. Təşəkkür, çox da eləmə, çox eləmə, çox yağlı eləmə. Yağlı, yağ ziyandı əslində, amma həm də lazımdır. Lazımdır. Həm də lazımdır, mən düşünürəm. Mən indi keçin bura. Bunları qarışdırsın bir-birinə. Pomidor, qırmızı bibər və göy yaşıl bibəri mən hamısını tökdüm bura. İndi mən bunları qəşəng-qəşəng qarışdıracaqsınız. Evdə yemək hazırlayırsınız yoxsa? Evdə yeməyi yoldaşınız hazır. Olmur, amma heç yumurta qızardırmısınız yoldaşınızsa? Yumurta çox şey eləmişəm. Uşaqlar balaca olanda, deyək ki, uşaqlar lap körpü olanda, deyək ki, məsəl üçün, artıq qadının başı o uşağa qarşı. Axı, bizim vaxtımızda o uşaq bezləri yox idi. Adi bez qoyurduz. Sonra bu yeni texnologiya yox idi, deyək ki, qatar uyanlar bu cür deyildi. Əllə, vaxt gedirdi. Sonra qab uyan yox idi, bir çox şeylər yox idi və yaxud da ət çəkən maşınlar heç elektron deyildi, yəni əllə. Ona görə qadınlar üzrə daha çox. Bugün artıq görürsünüz, texnologiya inkişaf edib, maşallah. Qadınlarımızın işi biraz asanlaşıb. Paltar çəki oldu, tulladı onu, tulladı onu, yudu. Qabı tulladı, yığdı onu, tulladı. Qabı da yudu. Uşaq bir şey onda bezi qoydu, məsələn. Uşağı yudu, atda paltar yanına, bir də gördü. Yəni, demək istəyirəm ki, o mənada, onu ki, kömək eləmişəm. Bir də ki, öz uşaqlarımış eləmişəm də, həyat yolda, ailəmiş eləmişəm. Burada bir şey yoxdur. Əksinə, həmişə bir-birinə insan kömək eləməlidir, bir-birinə yardımcı olmalıdır. İnsan hər bir özü tək yaşamağı bazarmalıdır. Mən düşünürəm ki, biraz düz vuracam bura. Vurun. Çox da olmasın. Və mənim toyuqlarım, bəlkə bir kiçik zümzümə eləyə pişirək yeməyi, dadı olsun. Dediniz ki, əlin düz olmalıdır, əlim dəyməlidir ətə yeməyə. Məncə, səsiniz də dəyməlidir bu yeməklərə. Ümumiyyətlə deyirlər ki, həmişə həkimlər də xəstəni müalicə eləyəndə musiqi ruhun qidasıdır. Musiqi qoşurlar, hətta aşbazlar da görsə zümzümə eləyirlər nədənsə. Hətta mətbəxtdə qadınlar yeməyi bişirəndə səsi olmasa belə başlayır hansısa bir sevgi mahnını zümzümə eləməyə. Sənən olub zalım yar, ən sevdiyim mahnı. Qadan bəlan alım yar. Sən ki, belə deyindin, səni bir öyrədən var. Qurban olum o gözlərə, qurban olum o gözlərə. Məni salıb nə günlərə, məni salıb ey nə günlərə. Bu mahnıyı mən bildiyim qədər musiqisi söz Cəfər Capallıya aiddir. O, baxmayaq, dramaturq olub yazışı, böyük yazışı olub mənə səhəm. Azərbaycan dramaturgiyasının ədəbiyyatında Cəfər Capallının böyük rolu var.
Həm də o, biz artıq yazıçılar, şairlər də o musiqi işlərində olurdu onların. Bəli. Hətta onun bir neçə mahnıları var. Bu da onun bəstəsidir. Yəni, bilməyənlər bilsinlər. Sonda sizdən ifa alacaq. Bu son mahnınız var. Dəli dəli. Ay, dəli dəli. Bir də oxuyarsınız. Mütləq onu ifa eləyəcəyəm. İndi isə mən... Bir də mahnı dəlilərlə bağlı çox oxuyursunuz. Bir də var dəli oluram. Zır dəli. Bir də o dəli var idi. Dəli olaram. O Sədaqət Arif qızı və Baba Vəzirovlu idi. Yəni məni çox saxlama yanında. Bəli. Yəni səni sevməkdən dəli olaram. Başa düşürəm. Hər mənada dəli. Yaxşısı budur ki, çıxıb gedəsən. O mənada. Hər mənada dəlinə, dəli sözü ilə bağlı hər cür mahnı oxuyursunuz. Əslində dəlilik. Yaxşı adam. Fikir, bəli. O dahilər əslində dəli olmasaydılar öz qablarında, öz yaradıcılığında. Onlar heç nə yaza bilməzlər. Bir də mahnınız var. Göndər mesajımı oxuyum. O da var. Elə bir elə mahnılar oxuyursa insanın dilinə düşür. Yəni pozitiv nədəndir? Bunun sirri nədir? Pozitivlik var mən düşünürəm. Bəli. Sizin özünüz səmimiliyinizdir. Ola bilər. Mahnı tutaq ki, başqa bir müğənninə oxusaydı, səsdəki şirinlik idi məncə. Onu başqa yox, mahnıya yanaşma söz. Mən məsəl üçün böyük əsərlərdə oxumuşam, klassik estradada oxumuşam. Bizim Füzulinin mahnısı. Bəli, Füzuli kantatası oxumuşam. Cahangir Cahangirov əsərdə Oxutar əsərini oxumuşam. Sizləri Mikail Müşfiq. 2009-2010-cu illərdə mən yanıma gəldim. 2007. 2007, Yəni ki, onların tamam başqadır. Onlara yanaşma çox cəsarət və məsuliyyət tələb eləyir insandan. Bəs biberləri çox öldürmürük ya, biləsiniz. Yəni biri qalır biraz. Çox belə olmasa, yəni rəhmətə getməsin. Biraz yarıcan olsun. Nəfəs alsın biraz. Ona görə əzizlərim mənim, onlara xüsusi diqqət yetirin düşünürəm. Nadiri və mənim. Bəli. Nadir deyə bilərəm də. Əlbət ki deyə bilərsiniz. Və oğlunun yaşındayam, üzr istəyirəm. Oğlundan bir kaş böyüksüz, fərqi yoxdur. Və bişirdiyim, hazırladığım bir yeməyin sonu. Görək, Nadir Qafarzadə dürümü hazırlayıb başa çıxa biləcəyimi, bunları reklamlardan sonra biləcəksiniz. Diqqətiniz mənim süfrəmdə olsun. İndi isə reklamlar. Ölkənin ən dadlı verilişi davam edir. Belə deyə bilərəm də. Mütləq deyə bilərsiniz. Bunu tam məsuliyyəti ilə. Mən tamaşaçı demək istəyirəm ki, yumşaq mal ətini. Doğrusuz kiçik. Amma kiçik yox, biraz uzun, uzun formada. Yəni, çox da qısa eləməyin, uzun formada, biraz belə maraqlı görünsün də. Yəni, dükanlı mağazaya gedəndə ət dükançının yanına deyin ki, mənə biraz qəşəng bir yerindən, yumuşaq yerindən, qəşəng yerindən verin. Düz deyə, indi mağazalımızda bütün heyvanın hissələri hissələrə bölünür. Bəli, bu filan hissədir, bu filan hissədir, bu filan qiymətədir. Əvvəllər elə durdu amma. Bu istəyirsən, istəyirsən, ət, sümük, alırdım, aparırdım evə. Hər dəfə deyir, sümüyü alıb gətirmirsən. Mənim salatım hazırdır. Birazdan bunu dadına baxaq. Nə yaxşı oldu, tez. Hə, rahat. Bu salat gavalı idi, hə? Gavalı salatıdır. Baxın, bu formadadır. İndi bunu bir qaba səliqənə çəkeyim. Gavalları da düzək, bunu bir qəşəng servis eləyək. Xama vurdu. Mən çox eləmirəm, ha. Çox eləmirəm ki. Eləmə, az elə, tez pişsin. Yəni, tez pişsin deyə, vaxtımız gedir bizim. Bizim vaxtımız da gedir, düşünürəm ki. Mən bu yağdan istifadə, mən buradan yağ götürməli olacam. Götürək, çox yağlıdır. Bu, belə həm qənaət elədim, baxın. Bəli, bəli. Həm qənaət elədim. Belə qonaqlarda var. Elə bunu yağından götürdüm, bizə çünki çox yağ lazım deyil. Buna deyil, rusda deyil, dva vadnom. Valla. Amma ya bir yağı iki dəfə qızartmaq ziyandır. Yox, eyni bizim... Vaxt keçməyir. Təzəlikcə götürdüm, o yağ artıq hələ... Əla, baba, bu gözəldir. İndi bunda... Bəş qəşəng bir şey olmalıdır. Düşünürəm ki, biraz istiyot, yenə buna biz qəşəng istiyot deyirik. Baxın, Nadir bəy. Dadı. Dadına. Fərid neyinə məliydi? Bir çəngəl verim sizə, dadına baxın. Amma pisdirsə, duzu yoxdursa, nə yoxdursa bir dənə özünüz deyin də. Duzu? Başa düşmək, bu salat həm də azdırsa falan. Gavalı və... Bu belə doğranmalı idi, düşünürsən. Özüm belə-belə doğradım da, amma kişi də doğraya bilərik. Ağza yerləşmək söhbəti var. Məsələn, öz ağzıma fikirləşim. Bir də fikirləşim, fikirləşim, bunu da, bunu... Bilsən, məclisdə olsana belə eləməlidir, indi fikir verir. Üzr istəyirəm. Həqiqə, burasını fikirləşməmişdim də. Hə, bunları nəzərə almasaq, indi dadına baxacaq, mən bunları xırdalıyım. Xırdalıyım biraz. Sən ağzınızı belə gizlə tutun, deyin. Ya, gizlini yatıram, heç kim yemək miyim bir də ya? Nə bilmək, belə doğradım bunu. Deyirlər, müqəllim. Qulağıma da deyirlər ki, niyə elə doğramısan? Neyini bilmək. Toyuqları da böyük doğramısınız. Bir də dadı yaxşı oldu.
pisdirsə deyim pis, onsuz etsin. Pis deyim. Ərzaqları biraz böyük doğramışam. Qolunuza nə yazılıb bura? Bu 89-cu ildir deyəcəm. 89-cu ildə mən. Baxın. 89-cu ildə Kiril əlifbasıdır, görürsünüz? Hmm. Mən əskərliyə getdim. Altdan tərcüməsini yazarım. Yox, Əbdül yazılıbdır, qardaşım adı. Orada insan darıxmağa başlayır axı. Mən də atamın qoluna yazılıbım. Bütün qolmaq kim ana yazır, kim ata yazır, kim sevgilisinin adını yazırdı. Bütün qolmaq əvvən adı oradadır. Qardaşımın adını yazdım elə, yazdırdım daha doğrusu. Bu niyə belə, elə bir azaldı mənim odum, yox, yoxsa necə? O öz rejimi var o. Anladım, görür, anladım. Tava çox qızır, sönür, bəni özü azalır, yanır, sönür. Artıq ətimiz qızarır. Mən sizə kömək eləyim, artıq mənə sağlamam. Yox, heç bir kömək lazım deyil, sadəcə olaraq mən düşünürəm ki, bunu biraz təmizləyək, çünki bura təmizləyirəm, hamısını eləyirəm, hamısını eləyirəm. Sənə əziyyət, bizə xəcalət. Yox, xoşdur. Qızımız yerində. Ümumiyyətlə, həm də mətbəxtə səliqə də olmalıdır. Bəli, bəli. Həm də səliqə olmalıdır. Sevmirəm, ümumiyyətlə, qatma-qarşılıq. Qatma-qarşılıq olanda sevmirəm. Kartof lazımdır sizə, yoxsa artıqdır? Mənə kartof lazımdır əslində. Düşündüm ki, gec bişəcək, həm də artıq maşallah orada nə qədər ərzaq var da. Yəni, istəyə görə eləyə bilərlər. Kartofu bildiyimiz ev şəraitində necə qızardırıq? Bəli. Uzun sol belə qızar, nəzik-nəzik bildiyimiz kimi. Onu da qızardırıq, əlavə eləyə bilərik. Yəni, bunu artıq zövqləndir. Resepti harada öyrənmişsiniz? Resept, maşallah, o qədər yeməklər çıxır ki. İstanbulda. Türkiyədə pul qırdalıb axırı neynədir? Mən şəhərdə gəzirdik. Pul neynəyərlər, pul ancaq xərcləyərlər. Çox qırdaladı. Gördü bizi, yəni necə oldu, mən sizə danışım. ATV-nin uşaqları ilə Taksimdəyi, biz də pul qırdalama gedirik. Bir dən baxıram, yəni bir anlıq gördüm, inanmadım ki, bu Nadir Qafarzadə ola bilər. Pulu bilir, sağ papağa da qoyub başına, elə bir heç kim, bu da rahatdır da, Nadir Qafarzadə rahatdır ki, heç kim tanımır onu. Hə, heç kim tanımır onu. 5 də Azərbaycanlı. Yo, Ardaq şeydə tanıyırlar, mən sizə deyim. Arda. Bu bir küçə var orada. Orada alış-veriş mərkəzləri çoxdur. Mən orada həmişə gedəndə ayaqqabılar alıram. Bir çəkməşi var orada. Ekskluziv özü fikirləri var, özünün fabrikası var. Hətta mən ora girəndə deyir, Nadir abim gəldi. Getirirlər nə ayaqqabı. Yalçın Rızadə demə ondan alırmış bizim xalqaristi. Yəni bir çox mağaza, bir də orada azərbaycanlılar çoxdur. Çoxdur. Naxçıvan uşaqları çoxdur. Yəni girəndə Nadir abi, Nadir qafarcına salam Nadir müəllim. Sadəcə görgü müəllimi Bakıdayam. Artıq Türkiyədə də rahat olur. Artıq Türkiyədə də hə, o yerlərdə var ki, maşallah. Xeyli pul xırdalamışdı. Xərclədi getdi də. Bizi ilə görüşdü. Çıxdı getdi. Şimdi mən özüm sizdən həyəcanlanıram. Sizi görəndə həyəcan başlayıram. Deyirəm, mən bunları əlindən qaçmışam, bura gəlmişəm. Bunlar da gəlib burada da mənə də yakalayırlar. İlk yolu, mən də bir fikirləşdik ki, çəkib eləyərlər. Yəni, nə oldu çəkib qoyurlar. Hə, deməli, heç nə qalmıyor. Bu zamanlar çox açıq sözlüsünüz. Biraz, məncə, yoxsa... Bilirsiniz, bir dənə fərid söz deyim də. Gəldi diqdiyanınızda. Yox, bilirsiniz nə dedi. Biz əslində, biz danışanda biz sadəcə aramızda müzakirə edirik. Bəli. Heç kimi məsləhət görmürük. Hər kəsə özünün ağlı var, bəli. Özü həyatını davam edir. Biz isə müzakirə. Bizim subyektiv fikirlərimiz ola bilər və onunla razılaşıb və razılaşmayanlar bilər. Amma hər bir insanın fikrinə hörmətlə yanaşmalar. Yəni, bu insan bu sözüdür, bunun fikridir. Yəni, onu baltalamaq olmaz. Mən belə düşünürəm, Fərid başqa cür. Bir də söz çıxıb ağızdan tutdular, özləri istədiyi kimi. Hər cür formada, necə istəyirlərsə, elə də çatdırırlar. Çatdırırlar. Və başlığı da oxuyurlar, elə bilirlər ki, xəbər budur. Başlığı yıxıb da bu cəmaatın da bu insanların. Xəbər agentliyi elə işləmir ki, mətin olur 3 cümlə. Aha. Amma başlığı oturub elə 2 saat fikirləşirlər ki, bura mən nə başlığı yazım ki, bu xəbər oxunsun. Xəbərin məzmunu. Çoxu da girib oxumuraq heç xəbər işini. Başlığı oxuyur. Elə şeylər olub ki, mənlə də başıma gəlib, verilişlə bağlı yazıblar illər əvvəl, filan şey oldu, filan şey oldu. Ta ki, Fərid filan yerdə filan yıxıldı, nəsə oldu. A, o zəng elib, bu zəng elib, a, nə oldu sən, filan yerin filan şey olub, filan yerin filan şey olub. Keçən dəfə mən bir rayondan gələndə Yevlaqdan gəlirdim. Rayonda bir ailəni gördüm, qarpız, yemiş nə satırlar da. Onlarla oturdum, biraz çayını içdim, çörəyini yedim, zarafatlaşdım. Video çəkib özüm qoymuşdum özümcə. Əslində orada bir şey yox idi, əstəfurullah. Yazırlar ki, Nadir Qafarzadə sadə kəndlini ələ saldı. Amma yaxşı ki, çoxu girib içində bax, deyir, burada ələ salmaq yoxdur. Əslində, Mehribanlı ilə görüşür, bacı deyirəm, qardaş deyirəm. Çoxu da oxumayıb yazım ki, Nadir özünə ələ salan lazım. Siz bir belə dayanın, belə başlı aşağı. Nadir Qafarzadə bugün, sabah, yəni video qoymuşsunuz, nəsə orada, bu qarğıdalı nəyə lazımdır? Qarğıdalı da əslində lazımdır, yəni o da zövqə görədir, zövqə görədir, yəni eləyəcək onu. Bir dəqiqə, mən orada eləyək, bunu gəl belə eləyək, bunu təmizləyək qəşəng, mən eləyirəm. Bir dəqiqə xahiş edirəm, təmizləyək qəşəng onu təmizlə, qoydum əslində ki,
İki dənə yaraşıqlı oğlan burada. Bəli, bəli. Nəsə... Övladlar necədir? Neyin övladlar ne? Şükür Allah. Övladlar oxuyurlar. Bir, axır biri oxuyub bitirib, biri hələ axırıncı kursdadır. İşləyirlər, düzdür. Maaş o qədər ürəyəşən olmaz da, hər halda deyirlər dama dama göl olar. Yavaş yavaş. Maaşa baxmasınlar, əsas işləsinlər. Deyirəm, ev yox, ata hələ sağ... Atan dollarlar hələ bitməyib. Ay Allah, yaxşı, indi yazacaqlar ondan. Biz zarafat edirəm. Allah hər kəsə ürəyinə görə, əməyinə görə, əziyyətinə görə versin, mən düşünürəm. Övladları bildik. Bəs sənətdə nə yeniliklər var? Sənətdə yeniliklər deyəndə ki, mən son klipimi çəkdim, Nail Naiboğlu çəkdi mənim üçün. Tural Bakuvinin Zır Dəli mahnısı yenə. Artıq kanallarda, efirlərdə gedir. Bugün Ay Dəli Dəli oxuyarsın, zırı yox. Mütləq, zır yox, zırı sonra zırların yanında oxuyacağım. Burada mən pomidoru doğramışam qabığına, amma o kusura bakmayın. Evi, o görməyəcəklər. Baxın, mən istəyirəm belə eləyək. İlkin olaraq qarğıdalı dənələrin belə səfəyə girəm. Onu üstündə əslində eləməliydik. Üstündə? Mən düşünürəm ki, bizim yeməyimiz hazırdır əslində. Əlavə eləyin. Bir asta-asta da. Çünki özür burada yağlı, yağ var deyə. İstəmirəm burada çox, yağı çox belə. Biz bildiyimiz bir dürüm edəcəyik bura. Nadir Qafarzadənin yaddaşından danışım sizə. Bizim studiyamız kanaldan kənarda yerləşir. Çox belə bir nipa... Yəni, elə demə də, yəni. Yox, o mənə yox. Şəhər kənarında yerləşir və neyini sıfırdan bir şey yaratmışıq, iş media qurmuşam. Yəni, şəhərin mərkəzində gəlməyimiz hələ var. Bizim studiyamız 2 il əvvəl burada olmuşdu Nadir bəy. Bu gün də deyirdi ki, filan yerdə, filan yerdə yenə seçirik. Nə lokasiya göndərdik, nə yolu başa saldıq. 2 il keçib üstünə gəldi, düz qapının ağzında dayandı. Dayandı, içəri girdi. İçəri girdi. Ümumiyyətlə, sənət adamlarının yaddaşı güclü olur. O qədər sözləri yadda saxlamaq, o qədər musiqilərdə, mahallarda keçidlər var da. Sizdə də biz səmmi, əsas yaddaşlıq qoyaq bir kənara, bir də səmmiyyət var. Siz məni tanıyırsınız da. Tanıyıram. Və baxmışsınız, bunu etiraf edirsiniz. Səmmi olaraq mənə deyirsən, amma bəzi insanları tanıyır, baxır, hamısına baxıb verilişdən. Amma özün görəm, hə, yox, mən siz tanımam. Bəzi müqəllilər var, təzə mahnı çıxıb, xit olub, Azərbaycan oxuyur mahnını, aaa, bu mahnı işitməm. Belə qeybət kimi çıxmasın, həqiqət düzün deyirəm ki, yəni, elə insanlar var, yox, Fərid o, işdə, hə, işəmişə var, hə. Yəni, işəmişə var kəlməsin Azərbaycanda biz yaratmışıq. Bundan sonra da fikirləşir ki, mənim sürəmi yaraq. Bizim dürməmiz, dürmək də, dürməyimiz... Dürmək. Belə datlı olmalıdır, mən düşünürəm. Bunun dadına reklamlardan sonra baxacaq və bunun yanında nə gedər? Mahnı. Mahnı gedəcək o heçlər. Yiyib oxuyaq. Dedin nəsə əlavə nəsə. Oynayaq. Reklamlar ata verir. Bu adamı yiyib oynadanlardan. Bəli, bəli. Pozitiv. Reklamlar bitdi. İşimiz bitdi. Amma astara çayı içməyimiz bitmədi. Bitmədi. Bitmir ki, bitmir. Siz onun dadına baxdınız, mən də bunun. Çörəkdən biraz bax sonra. Duzuna istiyotuna bir dənə ola bilər haradasa mən. Duz istiyot yerində deyil. Sadəcə, elə bir əti tək çeynəmək olmur. Verəsən, kiməsə çeynəsə, sonra sənə qaytasın. O artıq ətin günahı məndə deyil. Yaşlı heyvan olur. O, mən almamışam, sən almışam. Hə, də onu. Amma qatlıdır. Təşəkkür edirəm. Mən axı dedim ki, çalışın yumuşaq ət, deyilərə dana əti. Bu çaydır, Astara çayın ən üst yarpağından sizə. Üst yarpağın biraz aşağısıdır, üst yarpaq tamamdır. Gələn dəfə amma sifariş verəcək ən üst yarpaq. Fərqi yoxdur, Astara çayının altı üstü eynidir onsuzda. Əsas odur ki, Astara çayıdır. Siz solun gətirək sizin üçün. Gedi evdə yətək. Bu da düyüdür, bu düyünün iynə. Bir də mənə çağır, mən sənə döşəmə pulu eləyim, değil mi? Zirinçli, vişinə qurusu ilə adına. Bir aydan sonra çağıracaq. Gedim gəlin. Gedin gəlin Çinə. Oradan da ədəbiyyat götürərsiniz Çin ədəbiyyatı. Yaxşı, mütləq başlayacaq. Bu söhbət yəni, düz deyirsiniz, kitabçı söhbət deyil. Yox, özü də bu düydən ha. Yəni, bu uzun düyüdür də, uzun düymətlər bizə. Uzun düyü lazımdır. Kənd çolpası, zirinç, vişinə qurusu, bitdi yəni, bu qədər. Zirincimiz buradadır. İndi isə keçirik sponsor vaxtına. Sponsor vaxtı bitdi, sağ olun, verilişdə bitdi. Siz sağ olun. Mən sizi tanımağıma şad idim. Bugün
daha da şad oldum. Siz kimi səmimi bir insan tanıdım. Minnətdaram. Növbəti görüşlərə qədər. Sağ olun. Mən sizə təşəkkür edirəm. Hədiyələr üçün təşəkkür edirəm. Ümumiyyətlə, deyir o, deyir, əsas diqqətdir, insanlara diqqətdir. Hədiyənin də bahalısı ucuz olmur. Amma bu çox bahalı idi. Bunu hər adam içmək istəyir. Hər adam içmək istəyir bu çayı. Siz ona layiqsiniz. Təşəkkür edirəm. Minnətdaram. İnşallah mən yenə deyir, mən sizə gələcəm, vallah gələcəm. Sənin üçün döşəmə pulu bişirməyə yenə gələcəm. İnşallah. Çindən qaydandan sonra və mahnı gəlir. Sağolaşırıq sizdən. Sağ olun, salamat qalın. Həftə içi 5 gün bizi izləyin. Yürəyimə toxum, sevgi edir səni mənə yaxın. Gözlərimə baxa-baxa qalın, mən bu qızın qadasını alır. İstəyirəm dayanaq üz-üzə, eşk yaraşır dizim ikimizə. Qəlbimizə adımızı yazar, sevgi dolu həyatı yaşayar. Düşünürəm indi sən olmasaydın mən nə edərdim, hara gedərdim. Düşünürəm indi sən olmasaydın kimə güvənərdim, kimi sevərdim. Ay dəli dəli sevirəm səni dəli, ay dəli dəli səndən xoşum gəlir. Ay dəli dəli sevirəm səni dəli, ay dəli dəli səndən xoşum gəlir. Düşünürəm indi sən olmasaydın mən nə edərdim, hara gedərdim. Düşünürəm indi sən olmasaydın kimə güvənərdim, kimi sevərdim. Ay dəli dəli sevirəm səni bəli, ay dəli dəli səndən xoşum gəlir. Ay dəli dəli sevirəm səni bəli, ay dəli dəli səndən xoşum gəlir. Olmasaydın mən nə edərdim, hara gedərdim. Düşünürəm indi sən olmasaydın kimə güvənərdim, kimi sevərdim. Gəlir.